Cömərdə bəzi insanlar var, onları görmək istəyirəm. Problem yoxdur, orada gəlsin, görürük. onlara sözüm var. Olar. Millət vəkili oradadır, Elman. Çıxsın, gəlsin, ona sözüm var. Yoldan çəkilin xanım, yol çəkilin. Sağa sola seyran. Ne oldu, kimli gələn? Sıxıyın, biri gedir. Ölkəni yırtalayan məmurlardır da. Bugünlər ölkəni səhiyyəni pis günə qoyan səhiyyə naziridir də. Bugünlər səhiyyəmizi bərbad edən səhiyyə naziridir. Ona yol verirsiniz, ona hər türlü şərait yaradırsınız. Amma adi sıravi vətəndaşlara sərbəst media imkan vermir ki, girsin orada çəkiliş eləsin. Yaxınlaşsın o məmurlara sözünü desin, tələbini qoysun. Niyə ölkə bu gündədir, niyə səhiyyəmiz pis gündədir? Bunu nəyə görə imkan vermirsiniz? Sizə özəllə bunu tapşırırlar ki, yəni sərbəst medianı buraxmayın, yaxınlaşmasın, onlara öz dediyini, sözləri, sualları verməsinlər. Ya başlayın.